Namını da çəkdi, babasına gətirdi, babasına. Bana bildirmək istəyirəm ki, biz bu kəndin sakinləriyik. Elə iki qardaş ikimiz də bu kəndin onda döyüşmüşük. İkimiz də sizin sayənizdə biz gəldik, qəşək evlərimiz, eşiklərimiz hamısı çox gözəl, yüksək səviyyədədir. Çox sağ olun, minnətdaram. Allah şəhidlərimizə rəhmət eləsin. Siz onsuz da masada qalib gəlmişdiniz. Biz döyüş meydanında onlara bir daha göstərdik. Çox sağ olun, hər şey sağ olun. Sağ olun. Burada döyüşmüşsünüz. Qardaşım da mənim. Siz sağ olun. Bu döyüş çox önəmlidir, bilirsən. Bu strateji nöqtəyi. Çalışı bilsin. Allah sizə rəhmət eləsin. Çox arzu gördüklərimiz var olasın. Bu ciddi məsələ. Bəli. Sağ olun. Sağ olun. Bizim şəkilimizi çəkdirək. Bir dənə çəkdirək. Ailəvi bir dənə bizə çəkdirək. Sonra gəlin. Qızı verin. Anasına. Sen bizim şeklimiz için. Qarabağ Azərbaycan.